Ukrayna'ya döyüş təyyarələrinin tədarükü istisna edilir. Bundan söhbət belə gedə bilməz. Bu barədə Almaniyanın müdafiə naziri Boris Pistorius məlumat verib. O, öz müsahibəsində belə bildirib. O qeyd edib ki, qırıcıların uçuş məsafəsi Almaniyanın artıq tədarük etməyə hazırlaşdığı döyüş tankları ilə eyni deyil. Qırıcılar döyüş tanklarından qat-qat mürəkkəb sistemdir. Onlar tamamilə fərqli məsafə və atəş gücünə malikdirlər deyə Pistorius deyib.